Realda siz, Real sizə Sumqayıtdan xəbər verir. Sumqayıt şəhərində yerləşən etilen polietilen zavodunda yangın baş verib. Hazırda yangın davam etdirilir və hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin əməkdaşları cəlb olunub. Hazırda yangınla mübarizə tədbirləri davam etdirilir. Hadisə ilə bağlı daha ətraflı məlumatları bizə Polkovnik Rıza Xudiyev verəcək. Salam Rıza müəllim, xoş gördük sizi. Rıza müəllim, yangın hazırda mübarizə tədbirləri nə yerdədir? Hansı proseslər gedir? Zəhmət olmasa daha ətraflı məlumatlar verərdiniz. Hadisə saat 11:16 dəqiqədə Qüvvələrin İdarə Etmə Mərkəzi 101 xidmətinə telefon vasitəsilə ötürülüb. Dərhal hadisə yerinə Sumqayıt Qarnizonun qüvvə vasitələri 3 saylı çağırışla yönəldilib. Çünki obyekt strateji əhəmiyyət kəsb etdiyinə görə belə obyektlərə biz dərhal 3 və yaxud 4 və yaxud 2 saylı çağırışlar elan edirik. Burada hal-hazırda 3 saylı çağırışla qüvvə vasitələri cəlb olunub. Onunla əlaqədar, yangının mürəkkəbliyinə əlaqədar olaraq Bakı qarnizonda müəyyən qüvvələri cəlb olunub. Hal-hazırda yangının söndürülməsi istiqamətində təxirə salınmaz tədbirlər görülür. Yanan kürə tipli həcmi 600 kub metr olan neftçənidir və o neftçənin üst hissəsində nəfəs almaq üçün klapanlar mövcuddur və o klapanların birindən və yaxud ikisindən, yəni neftin belə deyək parları çıxaraq alışır. Atmosferlə birləşən kimi alışır. Hal-hazırda yanan çənin soyudulması işləri gedir. Maksimum dərəcədə biz çalışırıq ki, lülələrin sayını ora artıraq, monitorların sayını artıraq ki, kifayət qədər su şırnağı yanan çanı soyuda bilsin. Hal-hazırda qonşu çənlərin mühafizəsi işləri də təmin olunub. Artıq yanan çənlərə yaxın olan çənlər soyudulmaya məruz qalıblar. Yangının söndürülməsinə Dövlət Yangından Mühafizə Xidmətinin rəisi General-mayor Hikmət Mirzəyev rəhbərliyi eləyir. Hikmət Üzürsəm Abbasov rəhbərliyi eləyir. Hal-hazırda yangının söndürülməsinə əsas 25 əsas və xüsusi yangın texnikası cəlb edilib və 100-dən artıq şəxsi heyət. İndi biz çalışırıq ki, əsas məsələ bizim qarşımızda duran məsələ odur ki, yəni yangın nə yanan çənə deformasiyasına məruz qoysun və çən salamat formada qalsın ki, yəni çıxan alovu da biz qonşu çənlərə yayılmasının və yaxud təhlükə yaratmasının qabağını alaq. Hal-hazırda bu əməliyyat davam edir. Onunla yanaşı, deməli, zavod mütəxəssisləri tərəfindən yanan çəndən qalıqlar, hansı ki neft məhsulları qalıb, orada təxminən 60% olar, 600 litrin 60%-i. O da ki, hal-hazırda xüsusi qurğularla çəkilməsi prosesi gedir. Yəni, bu prosesdə təxminən 6-7 saat çəkəcək. Ona görə də biz hələ ki, bu soyudulma işlərini davam etdiririk. Birbaşa yangına müdaxilə eləmək olmur, çünki elə bir açıq yeri yoxdur ki, biz ora müvafiq ot söndürücü maddələri yönəldə bilək. Ona görə də bu proses bir balaca uzanacaq. Amma hesab edirəm ki, biz ətraf əraziləri, ətraf çənləri hamısını qoruyacaq. Çox sağ olun, təşəkkür edirəm. Qeyd edəyim ki, müsahibim Fövqəladə Hallar Nazirliyinin nümayəndəsi Polkovnik Rıza Xudiyev idi. Bəli, hazırda yangının söndürülməsi tədbirləri davam etdirilir. Elə müsahibim də qeyd etdiyi kimi, bura texnikalar, o cümlədən 100-dən artıq şəxsi heyət gəlib və yangınla mübarizə tədbirləri hazırda da davam etdirilir. Yangınla bağlı növbəti buraxılışlarımızda daha ətraflı məlumatları izləyə bilərsiniz. Odur ki, kanalı dəyişməyin, gözünüz realda olsun.